Gününüz xeyirli, uğurlu olsun. Hər kəs salamlanıram, dostlar. Dostlar, qısa bir video çəkməyə qərar gəldim. İstəyirəm bu haqqda sizə məlumatlandırım. Deməli, çox suallar verirlər ki, benzin qurtardığını hardan və necə bilmək olar? Tam 100% amma təxmin eləmək olar. Demək, gördüyünüz kimi shift priborda ni dayışığı yanır və monitorda nida işığı yanır. Demək, e, mən maşını sürdüm, benzin tam qutardı. Qutardığını sizə göstər göstərmək məqsədli video çəkirəm. İndi hal-hazırda benzin vurmuşam, amma yəni benzin qutaran halda da həmin bu cür problem yaranır. Demək, e, şiddə nida işığı yanır. Bu bir. Və burada bu işıq yanır. Siz zamoqu söndürürsüz. Yəni məsələn bu işıqlar yandı. E, şiddə zamoqu yandıran vaxtı həmin lidə orada olaraq qalır. Və monitorda da bu işıq olduğu yerdə olduğu kimi qalır. Və burada at fault yəni fault yazılır. At fault. Baxın mən bir də söndürürəm təzədən. Yandırıram. Və işıq yandı. Gördüyünüz ucu benzin vurmuşam. E Görsə amma benzin qutaranın halda burada at fault yazılır sədrcə olaraq bugünkü videonun məqsədi oydu ki məndən sual verirlər ki benzin qutarında hansı proseduru göstərir göstərdim nida şəkiləmələyə gəlir nida şəkilindən əlavə olaraq burada maşın şəklinin üstünə nida şəkiləmələyə gəlir və burada et faul yazır. Dostlar çox sağ olun ki bu gün məni izlədiniz. Qısa bir video idi. İstəyirəm ki hər bir videolarda belə xırda videolar çəkib sizi maarifləndirəm. Ə məni izləmədi olun, mənə dəstək olun, mənə abunə olun. Bundan sonra, eee hər bir eee videolarımda bir maarifləndirici videolar çəkəcəm. Bir də Toyota Prius haqqında və digər avtomobil haqqında videolar çəkəcəm. Gününüz xeyirli uğurlu olsun. Çox sağ olun ki, izlədiniz.